Salam dəyərli izləyicilərimiz, bugün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində tam girişdə sizlərə 2 mərtəbəli 4 otaqlı təmirdən yeni çıxmış həyət evi təklifimiz var. Evimiz tam yaşayışlı ərazidə yerləşir, mərkəzləşdirilmiş kanalizasiya sistemi, qaz, su, işıq daimidir. Həyətdə 2 avtomobil rahatlıqla yerləşir. Fundament beton karkas cütdaşla inşa edilibdir. Kəmərlər atılıb və yerdən hündür kürsülüdür. Zirzəmidən də istifadə etmək mümkündür. Kombi xəttlərinə qədər hər biri çəkilib, tam hazırdır. Sənəd torpağın da evin də kupçası hazırdır. Dövlət ipotekasına yararlıdır. Evimiz 110 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Evimizlə daha yaxından tanış olaq. Birinci mərtəbənin dəhlizi birinci mərtəbədə yerləşir. Mətbəx, sanitar qovşağı və qonaq otağı. Burada yerləşir qonaq otağı. Qonaq otağı, mətbəx pəncərəsi həyətə baxır. Kombi xəttləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Mətbəx də geniş ölçüdədir. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi ikinci mərtəbədə yerləşir. 3 yataq otağı, sanitar qovşağı və eyvanı ətraflı tanış olar. Yataq otaqları da geniş ölçüdədir. Pəncərələrin qarşısı tam açıqlıqdır. Xırdalan şəhərinin tam girişində yerləşir. Çox gözəl bir ərazidə. Qaz, su, işıq daimi, sənəd kupçadır.